Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Dost-TV-nin efirində xoş gördük hər birinizi. Dövlət Məşğulluq Agentliyi ilə Dost-TV-nin birgə layihəsi olan İş Saatını istəyirsiniz. Bugün İş Saatında peşə hazırlığında beynəlxalq sertifikatlardan danışacağıq. Hansı istiqamətlər üzrə peşə hazırlığına cəlb olunmuş şəxslərə beynəlxalq sertifikatlar verilir? Qonağımızla bu barədə ətraflı söhbətimiz olacaq. Bəs geridə qoyduğumuz həftə ərzində nələr baş verib? Həvəsləndirmə mükafatları müsabiqəsinin qaliblərinin aktivlərlə təminatı davam etdirilir. Cari ildə agentliyin dəstəyi ilə 2100 əlilliyi olan şəxs münasib işlə təmin edilib. Daha ətraflı həftənin xəbər xülasəsində. Dövlət Məşğulluq Agentliyi və Sanlab Məhdud Məsuliyyətli Cəmiyyəti arasında əməkdaşlığa dair memorandum imzalanıb. Memorandumu Agentliyin İdarə Heyətinin sədri Hasil Abbasov və Sanlab MMC-nin direktoru Elmir Səfərli imzalayıblar. Memoranduma əsasən iş axtaran və işsiz şəxslərin işə düzəlmələrinə köməklik məqsədi ilə əmək yarmarkalarının təşkili, əmək bazarının tələblərinə uyğun peşə hazırlığı və peşə yönümü tədbirlərinin həyata keçirilməsi, həmçinin Sanlab MMC tərəfindən agentliyin göndərişi əsasında işsiz və iş axtaran şəxslərin, o cümlədən həssas qruplara aid şəxslərin məşğulluqlarının təmin olunması və digər istiqamətlərdə birgə fəaliyyət nəzərdə tutulub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Dünya Bankının maliyyə dəstəyi ilə həyata keçirilən məşğulluğa dəstək layihəsi çərçivəsində təşkil olunan növbəti həvəsləndirmə mükafatları müsabiqəsinin qaliblərinin aktivlərlə təminatı davam etdirilir. Bu dəfə Bərdə şəhərində müsabiqənin daha bir qrup qalibinə özünü məşğulluq proqramı çərçivəsində yaratdıqları kiçik bizneslərini genişləndirmək üçün əlavə avadanlıqlar təqdim olunub. İndiyədək Bakı, Abşeron Xızı, Dağlıq Şirvan, Mərkəzi Aran, Şəki Zaqatala, Quba Xaçmaz, Lənkəran Astara və Şirvan Salyan iqtisadi zonaları üzrə ümumilikdə 80-ədək şəxsə kiçik bizneslərini genişləndirmələrinə dəstək məqsədi ilə əlavə avadanlıqlar verilib. Dünya Bankının maliyyə dəstəyi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən məşğulluğa dəstək layihəsi artıq bir neçə ildir icra olunur. Layihənin başlandığı dövrdən bu günədək 26 mindən artıq şəxs artıq proqrama müraciət etmiş və bu gün də növbəti tədbirimiz Bərdə şəhərindədir. Burada da eyni zamanda Bərdə, Ağcabədi və Tərtər rayonlarından seçilmiş ilkin olaraq avadanlıqlarla təmin olunmuşdur. 2025-ci ildə belə bir ikinci layihəyə qol açıldı. Mən də gəldim, yazıldım, imtahanlarımı verdim və bugünkü gündə də apartlarımızı almışıq. Mənə dostlar başa saldılar ki, belə bir fəaliyyət var, köməklik göstərirlər. Mən də gələrək adımı yazdırdım. Yəni qısa müddət ərzində, elə bir 3 ayın içində həm yazılmaqla, həm almaq elə bir çox uzun müddət çəkmədi. Bununla da bağlı dövlətimizə təşəkkür edirik, əlavə dəstəyə görə hər kəsə də öz təşəkkürümüzü bildiririk. Dövlət Məşğulluq Agentliyi əlilliyi olan şəxslərin məşğulluğunun artırılması istiqamətində tədbirlərini davam etdirir. Cari ildə agentliyin dəstəyi ilə 2100 əlilliyi olan şəxs münasib işlə təmin edilib. Eyni zamanda onların əmək bazarına çıxışının artırılması məqsədi ilə peşə hazırlıq kursları təşkil olunub. Cari ildə 224 əlilliyi olan şəxs bu kurslara cəlb edilib və təlimləri uğurla başa vuranların işlə təmin olunmasına dəstək göstərilib. Məşğulluq sahəsində həyata keçirilən tədbirlər ölkənin bütün bölgələrini əhatə eləyir. Hər həftə regional məşğulluq filialları tərəfindən yeni əməkdaşlıqlar qurulur, vətəndaşlara xidmətlər göstərilir və məşğulluq imkanları genişləndirilir. Həftə ərzində regional məşğulluq filialları tərəfindən görülən işlərin icmalını təqdim edirik.
Mövzumuz peşə hazırlığı ilə bağlıdır. Dövlət Məşğulluq Agentliyinin əsas fəaliyyət istiqamətlərindən biri məhz peşə hazırlığıdır. Bu kursların məqsədi ixtisaslı kadrların hazırlanması və işlə təminatıdır. Elə işlə təmin olunmuş belə şəxslərdən bir neçəsi də Nəhayət Məmmədova və Turan Kərimovadır. Onlar peşə kursunu uğurla bitirərək Atropat Tekstil Məhdud Məsuliyyətli Cəmiyyətində dərzi istiqaməti üzrə öz karyeralarına başlayıblar. İş axtarırdım, maraqlanırdım. Qohumlarım dedi ki, Məşğulluq Agentliyində gedin müraciət eləyin. Orada peşə kursları var. Getdim, müraciət elədim. Onlar da məni göndərdilər Elin peşə kursuna. Kursun müddəti 2 ay idi və o 2 ay ərzində biz dərzi peşəsi üzrə bir çox bilgilərə sahib olduq. Daha sonra kursdan bizi Atropat MMC-yə təcrübə keçmək üçün göndərdilər və Atropat MMC-də biz 3 həftə ərzində təcrübə keçdik. Hal-hazırda işlə təmin olunmuşuq və dərzi olaraq burada çalışıram. Praktikamızı qurtarmışıq. Bizi burada işdən təmin etdilər. Hal-hazırda dərzi kimi işləyirəm burada. Buradan işsiz şəxslərə, evdar xanımlara məsləhət görürəm, evdə oturmasınlar. Məşğulluq Agentliyinə müraciət etsinlər. İşsiz şəxslərə, evdar xanımlara məsləhət görürəm ki, Məşğulluq Agentliyinə müraciət edərək həm ödənişsiz, həm də təqaüdlü kurslardan yararlansınlar və işlə təmin olunsunlar. İş saatını izləyirsiniz, hörmətli tamaşaçılar. Bugünkü efirimizdə peşə hazırlığında beynəlxalq sertifikatlardan danışacağıq. Hansı istiqamətlər üzrə peşə hazırlığına cəlb olunan şəxslərə beynəlxalq sertifikat təqdim olunur, hansı sahələrə əhatə edir, nə qədər şəxs artıq bu sertifikatları ala bilib. Bu barədə daha ətraflı indi studiyamızın qonağı ilə danışacağıq. İş saatının bugünkü qonağı Dövlət Məşğulluq Agentliyinin Peşə Hazırlığı Departamentinin Peşə Hazırlığının Təşkili Şöbəsinin müdürü Fərid Həsənovdur. Xoş gördük sizi. Fərid müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm. Dövlət Məşğulluq Agentliyi tərəfindən qeyd elədiyim kimi beynəlxalq səviyyədə tanınan peşə sertifikatlarının təqdim edilməsinə başlanıb. Bu barədə daha ətraflı danışacağıq. Kimlərə verilir, hansı sahələrə əhatə edir, nə qədər şəxs artıq bu sertifikatları ala bilib, şərtlərimiz nədən ibarətdir? Bunu qeyd eləyəcəyik, amma öncə ilk olaraq istəyirəm, məqsəd nədən ibarətdir? Bunun tətbiqində bu barədə danışaq. Aydındır. Əvvəla qeyd edim ki, Dövlət Məşğulluq Agentliyi tərəfindən həyata keçirilən beynəlxalq səviyyədə tanınan peşə sertifikatı proqramının əsas məqsədi vətəndaşlarımızın əmək bazarında rəqabət qabiliyyətini artırmaq, onların biliş və bacarıqlarını beynəlxalq standartlara uyğunlaşdırmaq və təbii ki, dayanıqlı məşğulluğunu təmin etmək məqsədi daşıyır və proqram çərçivəsində iştirakçılar beynəlxalq standartlara əsaslanan təlim və qiymətləndirmə proseslərindən keçir və müvafiq sertifikatla təmin olunur və bu isə həmin sertifikasiya dünyanın müxtəlif ölkələrində, belə deyək, tanınması, yəni peşənin tanınması imkanları əldə edir və eyni zamanda digər paralel olaraq bu sertifikatlar, beynəlxalq sertifikatlar onların biliş və bacarıqlarının obyektiv şəkildə təsdiqlənməsi, eləcə də həm ölkə daxilində və yaxud da beynəlxalq əmək bazarında daha rəqabət qabiliyyətli mövqeyini daha da artırır. Əslində bu təşəbbüs dövlətimizin insan kapitalının inkişafı, peşə bacarıqlarının beynəlxalq standartlara uyğunlaşdırılması və əmək bazarında ixtisaslı kadrların təmin olunması istiqamətində həyata keçirdiyi siyasətin bir tərkib hissəsidir. Agentlik olaraq bu siyasətə uyğun olaraq təbii ki, yalnız müraciət etmiş vətəndaşlarımızın yalnız peşə öyrənməsi deyil, həm də onların həmin peşə üzrə beynəlxalq səviyyədə tanınan sertifikatı əldə etməsinin
belə deyək də, dəstək göstərir. Fərid müəllim, bugün 170-dən çox istiqamət üzrə peşə kurslarının təşkili üçün şərait var. Agentliyin belə bir siyahısı var və orada müxtəlif istiqamətlər, əmək bazarının müxtəlif istiqamətləri qeyd olunubdur. Beynəlxalq sertifikatların verildiyi peşə istiqamətləri hansılardır? Yəqin ki, bunun hamısı üzrə bu sertifikatlar təqdim olunmur və bu siyahı nəyə əsasən formalaşdırılır? Aydındır. Hazırda Dövlət Məşğulluq Agentliyi tərəfindən əmək bazarının mövcud və perspektiv tələbləri nəzərə alınmaqla 22 peşə istiqamət üzrə sertifikatların verilməsi həyata keçirilir və bu istiqamətlər həm ənənəvi, həm də müasir iqtisadiyyatın tələblərinə cavab verən peşələri əhatə edir. Məsələn, mühasibatlıq, data analitikası, kiber təhlükəsizlik kimi rəqəmsal və yüksək ixtisas tələb edən peşələrlə yanaşı ənənəvi elektrik qaz qaynaqçısı, həyat fəaliyyətinin təhlükəsizliyi üzrə mütəxəssis və bu kimi peşələr üzrə də sertifikatlar təqdim olunur. Yəqin ki, bu beynəlxalq sertifikatlar verilən kurslar hansılardır? Bunu artıq vətəndaş peşə kursuna müraciət etmək üçün regional məşğulluq filialına yaxınlaşanda ona bu barədə məlumat verilir ki, siz bu kursa cəlb olunsanız, nəticədə beynəlxalq sertifikat da əldə edə bilərsiniz. Beynəlxalq sertifikat əldə eləmiş şəxslərin artıq yəqin ki, bir statistika var, indi bunu da qeyd eləyəcəyik. Onların məşğulluq imkanlarında, iş tapmasında, əmək bazarında daha ehtiyac duyulan kadr olmalarında hansısa bir dəyişiklik hiss olunur mu? Yəni bu şəxsləri nə qazandırır? Təbii ki, hiss olunur. Burada işə götürənlər artıq bilirsiniz, nəzəri biliklərdən daha çox praktik vərdişlərə və yaxud da praktik bacarıqlara üstünlük verir və bu istiqamətdə də müraciət etmiş və beynəlxalq sertifikatı, peşə sertifikatı alınmış şəxsin artıq bilik və bacarıqları beynəlxalq standartlara uyğunlaşdırılır bu prosesdə və təbii olaraq da ki, həmin şəxs artıq əmək bazarında məşğulun təmin edilməsi istiqamətində daha çox imkanlar yaranır və eyni zamanda da artıq həmin sertifikatı əldə etmiş şəxs yüksək ixtisaslı əmək haqqı daha çox yüksək olan vakansiyalara da müraciət edə bilir və eyni zamanda da öz karyerasının inkişafında da həmin sertifikat mühüm rol oynayır. Fərid müəllim, burada özəl tədris müəssisələrinin üzərində də böyük iş düşür. Çünki tədrisi verən onlardır, eyni zamanda belə deyək, yekun nəticənin nə qədər yaxşı olması, necə ki, peşə hazırlığına cəlb olunmuş şəxs eyni zamanda tədris müəssisəsindən də asılıdır. Onlarla əməkdaşlıq, məhz beynəlxalq sertifikatları kimlər ki, verə bilir, bu dərəcəni alıblar. Onlarla əməkdaşlıq necə həyata keçirilir? Yəni ki, hansı prinsiplər əsasında bu seçilir? Bu artıq Dövlət Məşğulluq Agentliyi 180-dan çox özəl tədris müəssisəsindən birgə əməkdaşlıq edir. Beynəlxalq sertifikatların ilə bağlı müraciət edən müəssisələr də eyni qaydada. Yəni, Dövlət Məşğulluq Agentliyi əməkdaşlıq edəcəyi müəssisəni müəyyən edərkən əsas 4 meyara əsaslanır. Bunlardan biri həmin müəssisənin maddi-texniki bazasının olmasıdır. Peşəkar təlimçi heyətinin olması əsas götürülür. Təlim və tədris proqramının uyğunluğu Dövlət Məşğulluq Agentliyi tərəfindən baxılır və ən sonunda da məşğulluq təminatı öhdəliyi. Yəni, müraciət etmiş müəssisə peşə hazırlıq kurslarını bitirən şəxslərin məşğulluğunu təmin etməlidir. Dövlət Məşğulluq Agentliyi də bu 4 əsas meyar üzərindən müəssisələrlə əməkdaşlıq edir və qeyd edim ki, peşə hazırlığının maliyyələşdirilməsi adam başına maliyyələşmə xərci prinsipləri əsasında həyata keçirilir və müəssisə ilə əməkdaşlıq olunan zaman müqavilə bağlanır iki tərəf arasında və müəyyən bir vəsait ayrılır hər bir peşə hazırlıq kursuna cəlb olunmuş şəxs üçün və bu məbləğin 40% təlim prosesi ərzində müəssisəyə ödənilir. Digər 60% isə təlim bitdikdən sonra artıq hər bir şəxs üçün məşğulluq təminatı öhdəliyinə görə ödənilir. Fərid müəllim, yəqin ki, bir statistika var. Artıq neçə nəfər beynəlxalq sertifikatı əldə edə bilib? Bəli, bu istiqamətdə artıq konkret nəticələr əldə olunub. Hazırda Dövlət Məşğulluq Agentliyi tərəfindən 5 peşə istiqaməti üzrə 76 vətəndaşımız peşə hazırlıq kurslarına cəlb olunaraq təlim və daha öncə də qeyd etdiyim kimi qiymətləndirmə prosesindən keçərək 76 nəfər vətəndaşımız beynəlxalq sertifikatla təmin olunub.
Təlim və elə qiymətləndirmə hissəsini mən ayrıca soruşmaq istəyirəm. O təlimin gedişatında, təlim proqramında və eyni zamanda o son ki yekun qiymətləndirmə olur, şəxsin sertifikat əldə edib eləməyəcəyi məhz bu qiymətləndirmənin nəticəsinə əsasən təyin edilir. Burada hər hansı bir dəyişiklik olurmu, yoxsa əvvəlcədən necə idisə həmin istiqamətlər üzrə o şəkildə davam eləyir? Bəli, qeyd edim ki, beynəlxalq peşə sertifikatı ilə Dövlət Məşğul Agentliyi tərəfindən təqdim olunan digər peşə sertifikatı, yəni proseslər hansı formadadırsa, eyni formada həyata keçirilir və qeyd edim ki, şaxtaran və işsiz şəxslər bütün hallarda nəzəri və real iş mühitində praktik təlimlərə cəlb olunur və əlavə də qeyd edim ki, həmin dövr ərzində vətəndaşlara, yəni müdavimlərə ölkə üzrə minimum əmək haqqının 50% məbləğində də təqaüd ödənilir və artıq nəzəri və praktik hissəni bitirdikdən sonra həmin vətəndaşlar qeyd etdiyim kimi imtahanlara cəlb olunur. İmtahandan da uğurlu olaraq keçərsə, artıq həmin şəxslərə istər sertifikat və yaxud da ki, beynəlxalq peşə sertifikatı təqdim olunur. Gələcəkdə necə beynəlxalq sertifikatların əhatə dairəsinin genişləndirilməsi nəzərdə tutulurmu? Bəli, əlbəttə, Dövlət Məşğul Agentliyi olaraq beynəlxalq sertifikat proqramlarının əhatə dairəsinin genişləndirilməsi əsas hədəflərdən biridir və agentlik mütəmadi olaraq əmək bazarının belə deyək, əmək bazarı üçün həmin peşələrin aktuallığının qiymətləndirilməsi və yaxud da müvafiq siyahının yenilənməsi istiqamətində sistemli işlər aparılır və bu prosesdə həm əmək bazarının tələbləri, həm işə götürənlərin ehtiyacı və eləcə də beynəlxalq təcrübə nəzərə alınır. Beynəlxalq sertifikatlardan danışdıq. İstəyirəm biraz peşə hazırlığının ümumi gedişatına da nəzər yetirək. Artıq birinci yarımili geridə qoymuşuq. Ümumilikdə peşə hazırlığının gedişatını son 6 ayda götürsək necə dəyərləndirmək olar? Necə gedir işlər peşə hazırlığının təşkilində? Dövlət Məşğul Agentliyi tərəfindən həyata keçirilən peşə hazırlığı əmək bazarının real tələbləri nəzərə alınmaqla həyata keçirilir. Daha əvvəl də qeyd etdiyim kimi əmək bazarı mütləq şəkildə təhlil olunur və işə götürənlərin ehtiyacları təhlil olunur və buna uyğun olaraq da peşə hazırlıq kursları formalaşdırılır və qeyd edim ki, son 6 ay ərzində Dövlət Məşğul Agentliyi tərəfindən 9000-dən çox işsiz və şaxtaran vətəndaşımız peşə hazırlıq kurslarına cəlb olunmuşdur. Fərid müəllim, təbii ki, peşə hazırlığı icra olunduqca bu istiqamət çərçivəsində layihələr də icra olunur. Elə bu yaxınlarda bir bankdan bir layihənin icrasına başlandı və bu tip əməkdaşlıqlarınız hər zaman mütəmadi olaraq həyata keçirilir. Qarşıdakı dövrdə necə? Yeni əməkdaşlıqlar gözlənilirmi? Ola bilər ki, çox detallı indi açıqlama verə bilməyəsiniz. Ümumiyyətlə, yeni əməkdaşlıqlar və digər yeniliklər gözlənilirmi? Bəli, təbii olaraq Dövlət Məşğul Agentliyi peşə hazırlığı sahəsində əməkdaşlıq şəbəkəsinin genişləndirilməsi xüsusi rol oynayır. Yəni, daha çox diqqət ayrılır buna və qeyd etdiyiniz kimi yaxın dövrdə Dövlət Məşğul Agentliyi ilə bir bank arasında gənclərin əmək bazarına inteqrasiyasını hədəfləyən bir layihə həyata keçirilməyə artıq başlanmışdır. Layihə çərçivəsində də qeyd edelim ki, gənclərin müasir əmək bazarının tələblərinə uyğun peşə bazarlarına yiyələnməsi və sonda məşğulluq təminatı öhdəliyinin həyata keçirilməsi nəzərdə tutulur və paralel olaraq Dövlət Məşğul Agentliyi özəl tərəfdaşlarla əməkdaşlıqla paralel dövlət qurumları ilə də yaxın vaxtlarda artıq əhalinin məşğulluq imkanlarının genişləndirilməsi istiqamətində, əmək bazarında ixtisaslı kadrların hazırlanması istiqamətində bir neçə dövlət qurumu ilə artıq ilkin əməkdaşlıqları başlayıb, il ərzində də artıq bunun nəticələrini biz artıq görə biləcəyik. Paralel olaraq eyni zamanda Dövlət Məşğul Agentliyi sosial inklüzivliyin gücləndirilməsinə də əsas hədəflərindən biridir, xüsusi diqqət yetirir. Bu çərçivədə sosial müdafiə xüsusi ehtiyacı olan əhali qrupunun məşğul imkanlarının genişləndirilməsi istiqamətində də artıq işlərə başlanılıb. Bu çərçivədə qadınların iqtisadi fəallığının artırılması və həmçinin əlilliyi olan şəxslərin əmək bazarına inteqrasiyası istiqamətində də artıq layihələrin
həyata keçirilməsində ilkin işlər başlanılıb. Əla. Təşəkkür edirəm Fərid müəllim. Uğurlar arzuluyuruq sizə. Çox sağ olun, mən təşəkkür Nə qədər layihələr çox olsa, yeniliklər çox olsa, bizim də danışmağa daha çox sözümüz olacaq ki, efirimizdə bunları işıqlandıra bilək. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Çox sağ olun. Belə hörmətli tamaşaçılar, iş saatını izləyirdiniz. Bugünkü efirimizdə peşə hazırlığında beynəlxalq sertifikatlardan danışırdıq. Soruşa bilərsiniz ki, biz necə yararlana bilərik, beynəlxalq sertifikatları necə əldə edə bilərik? Regional məşğulluq filiallarına və yaxud da ki, dost mərkəzlərinə yaxınlaşa bilərsiniz. Burada karyera məsləhətçilərimiz tərəfindən sizə peşə hazırlığı ilə bağlı ətraflı məlumat veriləcək. Əgər bu məşğulluq tədbiri sizin üçün uyğun tədbirdirsə, əlbəttə ki, qeydiyyatınız aparılacaq. Digər məşğulluq tədbirləri ilə bağlı məlumatları isə bizim sosial şəbəkələrimizdən, saytımızdan və Dost TV-dən əldə eləyə bilərsiniz. Biz sizinlə yenidən görüşəcəyik. Özünüzü qoruyun. Hələlik.